Misirli idmançı Abdülsalam yana. Və dayaqla tullanmada Xorvatiyalı idmançını görürük. Aurel Benović. Bəli. Norveçli idmançı. Narazıdır çıxışından 8-ci yerdədir və təbii ki finala düşmə şansı demək olar ki yoxdur. Aurel Benović'e ne kadar hal verildi? 14 tam. 1633 bu ilk cehdiydi. Ve göre ikinci cehdi necə alınacak? Daha yaxşı nəticə göstərə biləcək mi? Bəli, üçlü salto bir qədər eniş zamanı bir addım oldu və bəli, uğurlu çıxış idi. Ümumilikdə icrası zamanı kobud səhvlərə yol vermişdi. Aurel Benović isə 14 tam 1399 xal verildi və 4-cü yerdə də lazımdır.